Qurban Qurbanov Şamaxı ilə oyundan sonra deyib ki, bizim çempionatda səviyyə aşağıdır. Hakimlərin idarəçiliyindən doğan səbəblər var, komandalar özləri çox aşağı tempdə oynayırlar. Çox aşağı tempdə keçir bizim oyunlarımız. Çünki həm ya sərf elirdi, hakimlərə də, futbolçalara da ə, test test fit sessiyalarında hakim də dincəlir, futbolçu da dincəlir, sularını içirlər, sərf olunan enerjini bərpa edirlər, nəfəs alırlar. Və bunun acısını ən çox kim çəkir? Qaraqov. Çünki Qaraqov Azərbaycan premyer liqasında alışıqdı belə asta tempdən oynamğa. Gəzə-gəzə oyun yollar tək ayaqla oynuyurlar, rahatlıqla qələbələri sıralayırlar. Çıxırlar Avropada artıq o usta futbolçalara qarşı, böyük komandalara qarşı oyunlarda tam başqa sürət, tam başqa oyun keyfiyyəti, tam başqa temp və ayaqlaşa bilmirlər. Çətindir ayaqlaşmaq. Çünki e, məsələn o həmin o Avropa klubları öz çempionatlarında o sürətləri görürlər. Onlarca Avro kubok oyunları elə öz çempionatları kimi bir səviyyədir, rahat oynayırlar. Biz Qarabağ biz deyəndə bu dəfə alışıblar rahat oynamağa, tək ayaqla oynamağa. Gedirlər o səviyyələrdə, artıq görəsən başqa sürətlər və həmin o tempdən ayaqlaşa bilə